Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlərin qarşısında möhtəşəm bir kontentlə yenə qarşınızdayım. Dostlar, bugün sizlərə Trend Yoldan başqa Türkiyənin digər saytlarında necə Azərbaycana bağlama gətirmək olar? Bunun haqqında bir məlumat vermək istəyirəm. Bildiyiniz kimi, bundan əvvəl də Trend Yoldan Azərbaycana bağlama gətirmək haqqında və yaxud da Trend Yoldan birbaşa Azərbaycana bağlama necə gətirmək olar? Bunun haqqında video çəkmişəm. Bu üstlərə və videonun açıqlamalar bölməsinə o videoların linkini əlavə etmişəm. Siz də oradan klik edərək o videolardan da faydalana bilərsiniz. Dostlar, ilk öncə gəlin Hepsi Burada'dan danışım sizlərə. Qeyd edim ki, bu Hepsi Burada'dan biz Trend Yoldan Azərbaycana bağlama gətirmək videosunda biz əlavə etmişik. Amma bugün isə mənim gördüyüm bir şey var. Hepsi Burada'dan Promoy Azərbaycana bağlama gətirmək olur dostlar. Qeyd edim ki, yəni mən bağlamalını Promoy Azərbaycana sifariş etməmişəm. Sadəcə sizə göstərmək üçün bu videonu çəkirəm. Dostlar, ilk öncə gəlin Hepsi Burada'dan məlumat verək. Daxil oluruq Hepsi Burada saytına. Hepsi Burada saytına daxil olduqdan sonra dostlar gördüyünüz kimi qarşımıza bu şəkildə xoş gəldin mesajı ilə birlikdə belə bir ekran gəlir. Burada gördüyünüz kimi konumu Azərbaycan kimi tanıyan, hansı ölkədən daxil olursunuzsa o ölkənin bayrağı gəlir. Bu ölkəni, baxın gördüyünüz kimi Azərbaycan bayrağı gəlir və Hepsi Burada qlobala yönləndir bölməsi var. Buna klik edirsiniz. Yəni qeyd edim ki, bu göstərdiyim yöntəm Promoy Azərbaycana bağlamanı birbaşa Azərbaycana gətirmək üçün olan yöntəmdir. Siz istəsəz, hər hansısa bir kargodan da bunu sifariş edə bilərsiniz. Onu da indi sizə variantını göstərəcəm. Baxın, gördüyünüz kimi artıq konum Azərbaycan oldu və qeyd edim ki, mən buradan qeydiyyatdan da keçmişəm. Mən buradan sizə indi qeydiyyatdan keçməyi də göstərəcəm dostlar. İlk öncə hesabımızdan çıxış edək və buradan necə qeydiyyatdan keçmək olar, onun haqqında bir bilgi verək. Videolarımda bunu göstərmişəm, amma yenə də bilməyənlər üçün göstərək dostlar. Burada gördüyünüz kimi, baxın, giriş yap bölməsi var. Baxın, burada gördüyünüz kimi bölməyə daxil olursunuz və üyol bölməsi var. Üyol bölməsində bir kere klik edirsiniz. Siz əgər buradan qeydiyyatdan keçməmişsə, sizə bu Hepsi Burada qlobala yönləndirəcək. Siz onu klik etdikdən sonra. Baxın, gördüyünüz kimi, əgər Google hesabınız varsa, buradan tez bir şəkildə Google'a klik edərək Google hesabınızla qeydiyyatdan keçə bilərsiniz və yaxud da Apple ID iCloud'unuz varsa, buradan da qeydiyyatdan keçə bilərsiniz və yaxud da buradan ad, soyad yazaraq, baxın, bura adınızı daxil edirsiniz, soyadınızı daxil edirsiniz, email adresinizi, parol və parolunuzu təkrar edərək bu sözləşmələri qəbul edərək qayıt ola bilərsiniz. Qeydiyyatdan keçdikdən sonra dostlar, bu şəkildə Hepsi Burada qlobala yönləndirir sizi. Hepsi Burada qlobala yönləndirdikdən sonra, burada misal üçün hər hansısa bir bağlamanı mən sifariş etmək istəyirəm. Misal üçün mən buradan bir burun sifariş vermək istəyirəm. Klik edirəm üzərinə. Klik etdikdən sonra bu bağlamanın səbətimə əlavə edirəm. Səbətimə əlavə etdikdən sonra səbətimə git bölməsini bir kərə klik edirəm. Klik etdikdən sonra gördüyünüz kimi burada ödəmə yap bölməsi var dostlar. Ödəmə yap bölməsini bir kərə klik edirəm. Və daha sonra mənim burada hesabıma giriş etməyimi istəyir. Mən hesabımı tez bir şəkildə buradan giriş edim. Siz qeydiyyatdan keçsiniz, belə bir şeyə ehtiyac olmayacaq. Buradan daxil oluram səbətimə yenə. Səbətimə daxil olduqdan sonra mən indi 2 dənə bağlama əlavə etmişəm. Siz nə istəsəniz bura əlavə edə bilərsiniz. Ödəmə yap bölməsinə klik edirəm. Ödəmə yap bölməsinə klik etdikdən sonra dostlar, burada gördüyünüz kimi yeni bir adres eklə bölməsi var. Bu adres eklə bölməsinə klik edirsiniz və gördüyünüz kimi burada Azərbaycanın şəhərlərini seçə bilirsiniz və yaxud da telefon nömrənizi daxil edirsiniz. Ad, soyad, ölkə Azərbaycan təbii ki seçil olur. Posta kodu, hansı şəhərdə yaşayırsınızsa, Bakı misal üçün bu hansısa bir şəhərdə yaşayırsınızsa oranın posta kodunu. Bunu da bilmirsinizsə, Google-a daxil olursunuz. Google'a daxil olduqdan sonra, misal üçün, bura mən Bakı posta kodu yazıram.
postal kod yazıram, Bakının posta kodunu yazıram. Baxın, gördüyünüz kimi mənim qarşıma, yəni posta kodu, postun kodu 0 dostlar. Hansı siz də rayonda yaşayırsınızsa bunu bura bu şəkildə Google-a daxil edirsiniz və posta kodu qabağınıza çıxır. Posta kodunu bura daxil olursunuz və gördüyünüz kimi burada şəhər seçirsiniz. Siz misal üçün mən buradan Bakı seçirəm misal olaraq. Bakı seçdikdən sonra burada bölgələr var misal üçün. Hansı bölgədə siz yaşayırsınızsa misal üçün Binəqədi rayonunda yaşayırsınızsa Binəqədini seçirsiniz. Mən misal olaraq göstərirəm. Burada da posta kodunuzu yazırsınız. Yazdıqdan sonra burada adresinizi yazırsınız. Adresinizi düzgün bir şəkildə yazmanızı qeyd edirəm. Burada məsləhət görürəm ki, post adresini yazırsınız. Misal üçün siz hansısa bir postdan gedib bu bağlamanı götürürsünüzsə, oranı yaza bilərsiniz. Yaxud da məntəqə haradısa o məntəqənin adresini yazırsınız dostlar. Məntəqəni daxil etdikdən sonra fin kod, şəxsiyyət vəsiqəsinin fin kodu var. Onu da Google-da bilmirsinizsə burada axtarış edərək tapa bilərsiniz. Şəxsiyyət vəsiqəsinin üzərində olan fin kodlar dostlar. Fin kodunuzu daxil edirsiniz və buradan qeyd et bölməsinə çıxırsınız. Qeyd et bölməsini sıxdıqdan sonra dostlar gördüyünüz kimi burada kartınızın kodlarını falan yazırsınız və kodunu yazdıqdan sonra və ödəmə edirsiniz. Kartınızdan pulu çıxır və birbaşa Azərbaycana bağlamanı göndərir dostlar. Dostlar, bu videonun da altına mən o Trend Yoldan Azərbaycana bağlama sifariş etməyi əlavə edəcəm. Oradan siz baxaraq videoya Smart Costumsa, yəni gömrüyün saytında necə qeydiyyatdan keçmək olar, onu da göstərmişəm. Bu videoda onu göstərməyəcəm. Videonu burada çəkmişəm deyə artıq ehtiyac yoxdur deyə siz oradan baxa bilərsiniz. Yəni, tez bir şəkildə necə etmək olar, gəlin buradan sizin xətrinizə bunu da göstərək. Google axtarış yerinə Smart Costumes yazırsınız. Smart Costumes yazdıqdan sonra gördüyünüz kimi birinci səhifədə mən Nikantel-dən göstərirəm. Bu Smart Costumes telefonlarda, Android telefonlarda da mövcuddur. Smart Costumes-a daxil olduqdan sonra gördüyünüz kimi burada asan login bölməsi var. Asan loginə bir klik edirsiniz. Klik etdikdən sonra burada hansı istəsəz bölmədən bu misal üçün bu nömrədən də qeydiyyatdan keçə bilərsiniz. Burada qeydiyyat bölməsi var. Qeydiyyat bölməsinə bir kere klik edirsiniz və buradan qəbul et deyirsiniz. Qəbul et dedikdən sonra burada gördüyünüz kimi hansı şəxsiyyət vəsiqəniz varsa bunu seçirsiniz. Misal üçün köhnədirsə köhnəni, seriya nömrəsi və fin kodunu yazaraq buna irəli deyərək qeydiyyatdan keçə bilərsiniz dostlar. Bu qədər sadə. Əgər yox, hepsi buradan deyil də, başqa saytdan, Türkiyənin digər saytları da var, oradan da qeydiyyatdan keçmək istəyirsinizsə, yəni oradan bağlama getmək istəyirsinizsə, misal üçün N1 101 saytı var idi, səhv etmirəmsə, bir dəqiqə. Baxın, gördüyünüz kimi N1101.com saytı var, bu da məşhur Türkiyənin saytıdır. Buradan da qeydiyyatdan keçərək siz sifariş edə bilərsiniz. Qeyd edim ki, belə bir şey yoxdur ki, Türkiyənin hər saytından birbaşa Azərbaycana bağlama gəlir. Əgər hansısa bir saytın olmursa, siz kargo şirkətindən bu şəkildə gətirə bilərsiniz. Qeyd edim ki, kargo şirkətləri də çəkiyə görə sizdən ödəniş alır dostlar. Misal üçün Zamex var, bunu sizə məsləhət görə bilərəm. Siz buradan qeyd edim ki, hansını istəsəz, misal üçün buradan da hansı Türkiyə saytından dostlar daxil olursunuzsa, siz o saytdan qeydiyyatdan keçməlisiniz. Misal üçün bu sayta girdim, bura üyol bölməsi var. Üyol bölməsində bir kere klik edirəm. Daha sonra əgər Google adresiniz varsa, yoxdursa ad soyadınızı və buradan baxın. Gördüyünüz kimi Azərbaycandan da artıq nömrə götürür. Azərbaycan nömrəsi də yaza bilərsiniz. Buradan cinsiyyətinizi seçirsiniz. Yəni hal-hazırda dostlar Türkiyənin çox saytları Azərbaycana birbaşa bağlama göndərir, mənim gördüyüm qədər ilə. Baxın, gördünüz kimi Azərbaycan var. Ad, soyad, post adresi bu şəkildə qeydiyyatdan keçirsiniz. Mənim Google adresim var deyə, burada Google-dan üyə ol deyəcəm. Tez bir şəkildə. Giriş et bölməsinə klik edirəm. Google-a giriş yap bölməsi edirəm. Yəni, Google adresiniz varsa, Gmail adresiniz varsa, tez bir şəkildə klik edərək bu şəkildə qeydiyyatdan keçə bilərsiniz, dostlar. Yəni, bu daha rahatdır. Qeydiyyatdan keçdikdən sonra, indi bizə yoxlayaq görək hansısa bağlamanı gətirmək olurmu birbaşa Azərbaycana və yaxud da əgər gətirmək olmursa, kargo şirkətlərinin yoluna gətirirsiniz. Misal üçün, mən bunu seçirəm.
Qeyd edim ki dostlar, bu videodan sonra da əgər istək üzərə daha çox baxışlarımız gəlsə, Türkiyə saytlarından, Trend yoldan fərqi yoxdur. Türkiyə saytlarının ucuza necə bağlama seçmək olar və etibarlı bağlamanı necə seçmək olar, onun haqqında bir video çəkəcəyik inşallah. Baxın bu şəkildə. Misal üçün bunu bağlamanı səbətə əlavə edirəm. Səbətə əlavə etdikdən sonra səbətə get bölməsinə klik edirəm. Klik etdikdən sonra gördüğünüz gibi burada təslimat adresi var. Yani buna dikkat edin. Təslimat adresinizi doğru şekilde eləməlisiniz ki, dostlar, etməlisiniz ki, bu bağlamalar sizin adresinize doğru bu şekilde gelsin. Təslimat adresine bir kere klik edirəm. Gördüğünüz gibi burada Azerbaycan seçeneği de var dostlar. Türkiye ve Azerbaycan. Azerbaycan bölmesini seçtikten sonra bakın bu rayonlara Bakı, Abşeron, bakın burada Sumqayıt kimi, Naxçıvan kimi bu rayonlara bu sayt n101.com yani bağlama gönderir. Yani saytın ben buradan tabii ki bu saytlardan hamısından götürüp Azerbaycan'a promo sipariş vermemişim. Ama ki yani burada gördüğüm kadarıyla Azerbaycan'a gönderir. Yoxlayıb bir ucuz bir şey, ucuz bir məhsulu yoxlayıb baxabilirsiniz. Ne kadar vaxta gelir veyahut da gecikme olur mu? Yani bu komentler bölmesine eğer buralar bu saytlardan da Azerbaycan'a promo bağlama getiren olubsa, xahiş edirəm komentler bölmesine yazsın. Mən baxacağım, mənə da maraqlı gelir. Gör ne kadar vaxta gelir veyahut da buradan sipariş etdikdə bir problem olur mu? Mən qeyd edim ki, canlı canlı birbaşa Azərbaycana bağlama gətirərək bunun da videosunu çəkəcəm inşallah. Adres bölməsində adresinizi yazırsınız, fin kodunuzu, yəni göstərdiyim kimi fin kodunuzu və adınızı, soyadınızı və telefon nömrəsinizi təbii ki yazırsınız. Bu şəkildə qeyd edirsiniz və ödənişinizi edirsiniz dostlar. Yəni bu qədər sadədir. Adresinizə də qeyd edim ki, düzgün bir şəkildə. Yəni mənim tövsiyəm odur ki, həmin faktiki yaşadığınız şəhərin post ünvanı yazası çox vaxt ora gəlir və yaxud da həmən bu saytın məntəqəsi varsa onun məntəqəsinin adresini yaza bilərsiniz bu şəkildə. Yəni bu ümumiyyətlə siz buradan sifariş verdiyiniz bağlamalar gömrüyə birbaşa gəlir deyə yəni Bakıda yerləşir gömrük komitəsi. Yəni gömrüyə gəlir. Siz ən pis halını gedib gömrükdə götürə bilərsiniz bağlamalar dostlar. Ən pis halı o ola bilər. Yəni, bu şəkildə. Yani benim güvenilir bildiğim bu saatlerde N1, 111 ve hepsi burada iki tane saati gösterdim size. Trendyol da var, onun da videosunu çekmişim. Dostlar bu kadar. Ümit edirəm ki videolarım sizler için faydalı olur. Xahiş edirəm kanalıma abone olun ve beğenin ki maksimum belə videolarla sizlerin karşısında olalım.